Mingəçevirdə hündürlüyü 4 metr olan səmən hazırlanır. Bayram günü nümayiş olunacaq səməni Saat Əqrəb istiqamətində fırlanacaq. Novruz bayramının ən gözəl atributlarından biri də səmənidir. Artıq 5 ildir ki, Mingəçevirdə keçirilən Novruz şənliyinə böyük səmənlər hazırlanır. Bu ildə Şəhər Təhsil Şöbəsinin və Uşaq Yaradıcılıq Mərkəzinin təşəbbüsü ilə hündürlüyü 4 metr olan səməni hazırlanır. Bunun üçün 130 kilogram buğdadan istifadə olunub. Səmənin tez yetişməsi üçün hazırlanan otaq istiliklə təmin edilib. Uşaq Yaradıcılıq Mərkəzinin direktoru Ədalət Quliyeva deyir ki, hazırlanan səməni Saadın Əqrəbləri istiqamətində fırlanacaq. Bunun da öz rəmzi mənası var. Səmənimiz fırlanır Saat Əqrəb istiqamətində. Bunun da bir rəmzi mənası var ki, yer kürəsi fırlanır. Yer kürəsində əmin-amanlıq, sülh, bərqərar olmalıdır. Yer kürəsində bolluq olmalıdır. Yer kürəsində insanlar bir-birlərini can deyib, can eşitməli, bir-birlərini sevməlidirlər. Kin, nifrət yer kürəsindən yox olmalıdır. Bütün bunların da ən böyük rəmzi elə səmənidir. Ona görə biz onu hərəkətdə eləmişik. Qeyd edək ki, səməninin hazırlanması texniki cəhətdən həm çətin, həm də böyük məsuliyyət tələb edir. Elnar İbrahimova, Samir Mirzəliyev, Mingəçevir.